Hər bördə var. Bunun bir dənəsi düz olsun. Sual işarəsini tutaqam ki, nəzm nə yazdı. Mən bura nə qoysam, dramı qoysam, nəzmlə də yazıb göstərməsasız. Deməli dramı qoya bilmərəm. Nə də fədicəmi qoya bilmərəm. Çünki buna hər kəs aiddir. Baxaq. Bitəcək. Hə. Baxın. Deməli dramla fəciə getdi. Sonra baxaq digər vəziyyətinə. Nazmla yazıla bilər. Nəsrlə yazıla bilər. Müəllif fəciələrin deməli bu cədir. Vahid süjet xətti olur, rədibdən istifadə olunur, obrazların sayı az olur, tərənnüm əsasdır. Tərənnüm əsaslısa roman da buradan çıxır, qoşma da çıxır. Nəsrlə yazılan müəllif hadisələrin buda çıxır. Bir dənə qalır nə hekayə. Hekayəni qoysaq nəzmlə yazda bilər, göstərmə əsasdır. Nəsrlə yazda bilər, aha. Müəllif hadisələrin bu. Obrazların sayı az olur, aha. Tərənnim əsasdır, xeyr. Vaxt üçjet xəttli olur. Bəli, rədibdən istifadə olunur, xeyr. Gördün? Bu vəziyyətdə deməli özünü əks etdirir. Dram bir də roman. Baxaq. Dramda sual işarəsinin yerinə yazıla bilməz. Dram, roman. Həm nazm, həm nəsrlə yazıla bilər. A-nı yaza bilərəm. Nəsrlə yazılanın içərisində nazmın nələrinə rast gəlinə bilər? Bəli. Bu nə deməkdir? Roman daxilində, məsələn, açıq kitab romanının içərisində bir beyt Füzuldan verilir. Dramda tutaqam ki, e, anamın belə deyək də Səməd Vurğunun Vaqif dramının içərisində Görsə dramda orada vaqifin özündən də bir şeir verilir. Baş qəhrəman mənfi surət ola bilər. Episodik obrazlar iştirak edə bilər. Baş qəhrəman mənfi surətdə ola bilər. Təsvir və təhqiq əsasında yazılır. Təsvir təhqiq yalnız romana aiddir. Verilmiş nümunənin təhlilə balı doğru fikirləri seçin. Gətirdin rəngimə sarı, dur gedək. Bu sınıq könlümüz sarı, dur gedək. Əl əsgəran bizə səhərə gedək. Bir dərdim eyləyibsən, narın üz. Durcədə ifadəsi rədibdir. Xeyr. Biz dedik ki, heca vəziləni şeirlərdə rədib birinci bəndin birinci bəndidir, ikinci, dördüncü, qalan bətlər isə yalnız dördüncü misrasında. Deməli, bir səht. Biz də nə istəyirdi? Doğrunu. Bir getdi. Qoşmanın son bəndidir. Bu qoşma deyil axı, bu təcridisdir. 1-nə 2 olan variantları gəlin çıxaraq, cavı çıxıb baxım. Vahid bölcü prinsipi gözlənilməyib. Gətirdim rəngimə sarı durgedə 65. Bu sınıq könlünü ələsgərəm bizə sarı durgedə. Gördün burada vahid bölcü prinsipi. Aid olduğu şeirjanın formaca müxtəlif növləri var. Bəzi tərcinsiz sızğalı ayaqlı. Aid olduğu vəzində bütün söz prinsip əsaslı düzdür. 3 4 5 Məntiq ardıcılığı, hekayə, dram, bunlar nədir? Nəzm ilə də yazıla bilər, nəsrlə. Povest bunlar isə yalnız nəsrlə yazılır. Bizə nə lazımdır burada? Roman nəzm ilə də yazılır. Təmsil nəzm ilə də yazılır. O cirk həm nəzm ilə bu da gedir. Roman həm nəzm, həm nəsrlə yazılır. Bura romanı yaza bilərəm. Bu tərəfə də yalnız nəsr ön lazımdır. O cirki yazsam düz olar mı? Olar təmsil Məhəmməd Onsu Məhəmməd Şəhid Hansı janr haqqında məlumat verilməyib? Hekayəyə yaxındır, amma faktiki həyat materialları əsasında yazılır. Hə. Hekayəyə yaxındır, amma faktiki həyat. Söhbət nədən gedir? Odserk. Epik dövrün ən qədim janrlarından biridir təmsil. Bu janrın əsas xüsusəti təsvir olunan hadisənin genişliyi və əhatəli romandır. Müəllif şəxsən şahid olduğu hadisələri əks etdirən əsərdir. Xatirə. Deməli, bizdə nəy istəyir? Deməli, bizdə yoxdur elə bir dənə hekayə. Bir dənə yoxdur hekayə. Qutardı, getdi. Belə. Ümid edirəm ki, faydalıdır. Sağ olun, salamat qalın.